Rusiya Cənub və Qərb hərbi dairələrində qarşıya qoyulan tapşırıqları yerinə yetirdiyi üçün təlimlərin başa çatdırılması barədə qərar qəbul edib. Report TASS-a istinadən xəbər verir ki, bunu Rusiyanın Müdafiə Naziri Sergey Shoigu Cənub və Qərb hərbi dairələrdə gözlənilmədən keçirilən yoxlamaların yekununa həsr edilən müşavirədə bildirib. Onun sözlərinə görə, həmin hərbi dairələrin qoşunları aprelin 23-də daimi diskalasiya olunduqları hərbi istərlər qaydacaqlar.